Ya Aleyküm ya Abu Abdullah. Maleler vahilleti hallet ve fena. Kim ağlıyor? Hacı Taliyesko. Ya Abbas. Sev şahadanın matemidir, mehellemdir. Yer göy ağlar. Büyük hanım zehli ağlar. İmam Hüseyin yani eşk. İmam Hüseyin yani kalp. İmam Hüseyin yani muhabbet. Hamını bir-birinə peyvət vurar. Biz eşq çəkib gətirib bura. Özümüz gəlməmişik. Həzrəti Seyyid-i Şühədanın eşqi çəkib gətirib bura. Yağışda, soyuqda, qoca, cavan, uşaq, böyük. Hamısı gəliblər fəqət. Vəhdiyyətimizi burada görsədək. Allah el tuğan eləsin. Belə şimdə Kərbəlanə olalım. Aşmalım. İmam Hüseyin nəməniyə görə getdir? Namaza xatir, hicaba xatir. Bizler de eləyə bilirik, hicabımızı hifz eləyək. Hazreti Zeynep yolu gedək, Xanım Fatıma yolu gedək. Ey Hüseyin, ey ruhiba, iman selam olsun sənə. Ta nefesim var diyerim ya Hüseyin, can sənə qurban edərim ya Hüseyin. Dərgah-ı pakında ağa bir qulam, hər yenə çəksən gələrim ya Hüseyin. Fəqət ləbbeyş ya Hüseyin, biz inşallah İmam Sinanın yolunu idamə verək. Ta dünya bilsin ki İmam Hüseyin aleyhisselam fəqət zülmün qabağında dayandı. İndiki bu geniş formada yani izdihamla cemaat gəlir bir yerdə Hüseyin əzaz alır. Bunun nə qədər əhəmiyyəti var? Həmişə ittihad çox mühümdür. Xüsusən indi bu zamandakı bu təkfirlər, bu cür oyunlar verirlər. Bu cür bizim şiə koçluq var. Bunun qabağında gəyək bundan da möhkəm olaq. Müsəlmanlar bir olsalar, heç kəs bunlara bir söz, bir işi görənməzlər. Və inşallah, inşallah, heç vaxt bu qərəb əlçəmlərə toxunanmazlar. İstəyirik alimə bilindirək. Kim müsəlmanlar, biz şiələr, həmişə gəyək bahim olaq. İndi zülmü aləmi bürüyüb. İndi hər tərəfdən şiyənin başına yağdırırlar. Biz gəlir bir olaq, sözümüz bir olaq. Vəhdəti kəlməmiz ilə ya Hüseyndir. Vəhdət kəlmə fəqət ya Hüseyn. Ya Abbas, yandı balalar qardaş, otlandı bunlar qardaş, otlandı bunlar qardaş. Şiələr diyarı payitəxtinin sakinləri Məhərrəm ayının 7-ci günündə Hazreti Əba Abdullahül Hüseyin bayrağı altında Ya Hüseyin və Ya Əbəl Fəz deyə-deyə səma və yerin naləsi ilə səs-səs olaraq geniş formada Fatimə Əzizinin əzasına otdular. Əhəd Yeganə, Səhər Kanalı, Təbriz. Ya Hüseyin!